Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Elizbar Osmanova maşın vurub qaynar info xəbər verir ki, hadisə Nəsimi rayonu ərazisində Bakı Dövlət Sirkinin yaxınlığında baş verib. Bir sayılı kliniki tibbi mərkəzə aparılan Elizbar Osmanovun vəziyyəti ağır olub. Xəstəxanadan qaynar infoya verilən məlumata görə 19.05-də gətirilən əməkdar artist cərrahi əməliyyatı alınıb. Hazırda əməliyyat bitib, xəstənin vəziyyəti ağırdır. Elizbar Osmanovu vuran BMW markalı maşının sürücüsü polis tərəfindən dindirilir. Qeyd edək ki, Elizbar Osmanova prezidentin sərəncamı ilə 16 oktyabr 2021-ci ildə əməkdar artist fəxri adı verilib.